Salam, Azərbaycan dilində xəbərlər proqramı MOAM Benin 12.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kübərovadır. Bugün saat 11-də şəhər məhkəməsində Mixail Saqaşvilinin məhkəmə prosesi başladı. Bu dəfə söhbət keçmiş prezidentin büdcə vəsaitlərini mənimsəməkdə itham olmasından gedir. İstindaqın məlumatına görə, 2009-cu ildən 2013-cü ilə qədər büdcədən 9 milyon lari mənimsənilib və bu işdə keçmiş prezidentin günahını sübut edən çoxlu dəlillər var. Bu işdə xüsusi dövlət mühafizə xidmətinin keçmiş rəhbəri Təmur Canaşiya da var. Noyabrın 29-unda Mixail Saqaşvilinin ilk məhkəmə iclası keçirildi və iclası ilk dəfə təqsirləndirilən şəxslər iştirak etdilər. İş üzrə dövlət ittihamları Mixail Saqaşvilinin 2007-ci ilin noyabrın 7-sində nümayişçilərin kütləvi şəkildə dağıdılmasında, İmedi teleşirkətinə basqında və Badri Patarqaçvilinin əmlakını cinayət yolu ilə ələ keçirməkdə ittiham edir. Proseslə paralel olaraq Tbilisi şəhər məhkəməsi qarşısında aksiya keçirilir. Mixail Saqaşvili məhkəməsi ilə paralel olaraq qeyd etdiyimiz kimi Milli Hərəkat üzvləri də əvvəlki prosesdə olduğu kimi bugün də məhkəmə binası qarşısına toplaşdılar. Partiya aksiyanın dinç xarakter daşıyacağını və ölkədəki vəziyyətə bir daha etiraz edəcəyini bildirir. Zurapolo Likaşvili ikinci müddətə Dünya Turizm Təşkilatının baş katibi seçildi. Təşkilatın Madriddə keçirilən assambliyasında yeni baş katibinin ratifikasiyasını 85 nümayəndə dəstəklədi, 26 nümayəndə isə əleyhinə çıxdı. Gürcü Arzusunun sədri İrəqli Qobaxizənin konstitusiya dəyişiklikləri ilə bağlı bəyanatından sonra müxalifət hakim komandan daha bir vədi yerinə yetirməməkdə itham edir. Konstitusiya dəyişikliyinə gəlincə, Hakim partiyanın sədrinin mövqeyi iqtidarın oponentləri üçün qətiyyən qəbul edilməzdir. Ona görə seçki bariyerinin azaldılması və tam proporsional sistemin tədbiqi növbədən kənar parlament seçkilərinə təsir etməməlidir. Müxalifətin bir hissəsi bu məsələdə əksəriyyətlə məsləhətləşmələrə hazırdır. Bugün keçirilən plenar iclası 2021-ci ilin dövlət büdcəsinin yenidən buraxılmış variantı səsə qoyulacaq. Dəyişikliklər əsasən dövlət büdcəsi 376 milyon lari artacaq və ümumilikdə 19 milyard 90 milyon lari olacaq. Əlavə pul Səhiyyə və Müdafiə Nazirliklərinə xərclənəcək. 72 nəfər vəfat etdi və 3731 nəfər virusa yoluxdu. Ağır epidemioloji vəziyyət fonunda mütəxəssislər yaxın gələcəkdə Gürcüstana yeni omikron ştamının daxil olacağını proqnozlaşdırırlar. Hazırda reanimasiya şöbələri sıxdır və ölkədə peyvənd olmaq istəyənlərin sayı hələ də azdır. Mövcud epidemioloji vəziyyəti nəzərə alaraq Bizina Kulumbekov yaşıl pasport sisteminin tədbiqini müsbət qiymətləndirir. Bununla belə dövlət tərəfindən icraya ciddi nəzarətin həyata keçirilməsinin vacib olduğunu bildirir. Bizina Kulumbekovun sözlərinə görə pasport vəziyyəti yaxşılaşdıracaq. Bununla belə o hesab edir ki, müddətlər məsələsinə yenidən baxılmalıdır. Çünki 6 aylıq yoluxmadan sonra insan artıq təhlükəsiz deyil. ABŞ-da koronavirusun yeni omikron variantına yoluxma halları qeyd alınıb. Yoluxmuş şəxs Kaliforniya sakindir. O, tam peyvənd olunub və noyabrın 22-sində Cənubi Afrikadan ölkəyə qayıdıb. Virus 7 gün sonra test edilərəkdən təsdiqləndi. Ağayev bugün səyahətçilər üçün maska taxmaq və beynəlxalq ziyarətçilər üçün testlərin sərtləşdirilməsinə əhatə edən yeni qaydalar və tədbirlər elan edəcək. Omikron ştamının nə qədər tez və asanlıqla yayıldığı fəal şəkildə öyrənilir və Ümumdünya Səhiyyə Təşkilatının dediyi kimi yaxın günlərdə alimlərdən daha ətraflı məlumat veriləcək. Bu sizə 12.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 15.00 kimi sağolaşıram. Sağ olun, salamat qalın.